Azərbaycan Respublikası vətəndaşlarının radikal dini ideyaların təsiri altında terror təşkilatlarına və bu təşkilatlar tərəfindən ölkə hüdudlarından kənarda aparılan silahlı münaqişələrə cəlb edilməsinə qarşı Dövlət Təhlükəsizliyi Xidmətinin kompleks mübarizə tədbirləri davam edir. DTX-nın İctimai Əlaqələr Şöbəsindən trendə verilən məlumata görə, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 218.2 və 279.1-ci maddələri ilə aparılan cinayət təqibi üzrə əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, Abu İbrahim Dağstani dini ləqəbi ilə beynəlxalq terror təşkilatlarında partlayıcı qurğular üzrə mütəxəssis kimi fəaliyyət göstərən Azərbaycan Respublikasının vətəndaşı 1971-ci ildə Vəlidli Güləliyev Bəhram Tağbəyoğlu 2003-cü ildə qeyri-legal yollarla Əfqanistan ərazisinə keçib və oradakı qanunsuz silahlı birləşmələrə qoşulub. Bəhram Güləliyev barəsində başlanan cinayət işi üzrə beynəlxalq axtarış tədbirləri çərçivəsində sonuncu Pakistan İslam Respublikasında saxlanılaraq 2019-cu ilin oktyabr ayında Azərbaycana ekstradisiya edilib. Müəyyən olunub ki, Bəhram Güləliyev beynəlxalq terror təşkilatlarını kimyəvi maddələrdən istifadə etməklə hazırladığı partlayıcı qurğularla təchiz edib, əcnəblərdən ibarət qanunsuz silahlı birləşmələrin tərkibində partlayıcı qurğuların hazırlanması üzrə təlimlər aparıb, eləcə də Azərbaycan Respublikası vətəndaşlarını həmin silahlı münaqişələrə cəlb edib. Davam edən araşdırmalarla Əfqanistan və Pakistan sərhəd bölgələrində terror təlimlərində və silahlı münaqişələrdə iştirak edən, daha sonra tərkibində olduğu dəstənin digər üzvləri ilə birlikdə Suriya ərazisinə keçərək orada dini düşmənçilik zəminində aparılan döyüşlərdə iştirak edən Azərbaycan vətəndaşı 1988-ci il təvəllüdlü Süleyman Telman Çərkəzoğlu, belə onunla eyni vaxtda həmin terror qruplaşmalarının tərkibində Suriyanın Atma və digər şəhərlərində silahlı münaqişələrdə iştirak edən Azərbaycan Respublikasının vətəndaşı 1986-cı il təvəllüdlü Qasımov Elçin Tofiqoğlu ifşa olunaraq saxlanılıblar. Həmçinin beynəlxalq terror təşkilatlarına qoşulduğuna görə hazırda Azərbaycan Respublikası vətəndaşlığından məhrum edilmiş 1982-ci il təvəllüdlü Abbasov Rasi Yaşaroğlunun 2014-cü ilin sentyabr ayında ölkə ərazisini tərk edərək Türkiyəyə, oradansa xüsusi bələdçilər vasitəsilə qanunsuz yolla Suriya ərazisinə keçərək terror təşkilatına daxil olduğu, həmçinin cinayətkar birliyin tərkibində Suriyanın Cerablus, Raqqa və digər şəhərlərində dini düşmənçilik zəminində aparılan silahlı münaqişələrdə iştirak etdiyi müəyyən edilib. Bəhram Güləliyev, Telman Süleymanov, Elçin Qasımov və Rasi Abbasov cinayət məsuliyyətinə cəlb edilərək barələrində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçilib. İllik maliyyə hesabatlarını təqdim etməyən siyasi partiyaların qeydiyyatının ləğv edilməsi məsələsi gündəmə gəlib. Məsələyə münasibət bildirən MSK sədri deyib ki, beynəlxalq təşkilatlarla belə müzakirə aparıblar. Bu kimi hallar siyasi partiyaların bağlanmasına səbəb olmasın deyə. Çünki beynəlxalq aləmdə siyasi partiyanın fəaliyyətinin dayandırılması informasiyası negativ qəbul olunur. Onlara deyə bilməzsən ki, bu siyasi partiyaların nə rəhbəri, nə də ünvanı var. Onlar belə partiyanın olmasından xəbərsiz olsalar da, onun bağlanmasını normal qarşılamırlar. Düşünürlər ki, siyasi partiya necə ola bilər ki, fəaliyyətsiz ol və bağlanıb. Hesabat verməyən siyasi partiyanın varlığı ilə yoxluğunun bizim üçün heç bir fərqi yoxdur. Amma Ədliyyə Nazirliyi qarşısında partiyanın qeydiyyatının ləğvi məsələsi qaldırılsa, hamı deyəcək ki, Azərbaycanda siyasi partiyanın qeydiyyatı ləğv edildi. Baxmırlar ki, Mərkəzi Seçki Komissiyasına maliyyə hesabatı təqdim etməyən siyasi partiyalar 10-15 ildir ki, fəaliyyətsizdir, deyə MSK sədri bildirib. Azərbaycan Xarici İşlər Nazirliyi Türkiyə ordusunun Suriyanın şimalında apardığı hərbi əməliyyatlarla bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, Azərbaycan terrorizmin bütün forma və təzahürlərini qəti şəkildə pisliyir və beynəlxalq ictimaiyyətin terrorizmə qarşı mübarizədə səylərini dəstəkləyir. Biz əminik ki, Türkiyə hökuməti tərəfindən bəyan edildiyi kimi, Türkiyə silahlı qüvvələrinin həyata keçirdiyi sülhün mənbəyi əməliyyatı Suriyanın ərazi bütövlüyü çərçivəsində terror riskinin aradan qaldırılmasına, qaçqınların öz evlərinə qayıtmasına, humanitar problemlərin həll edilməsinə, sülh və sabitliyin təmin edilməsinə xidmət edəcək deyə bəyanatda qeyd olunub.
Türkiye Xarici Naziri Mevlut Çavuşoğlu Türkiye'de səfərdə olan NATO baş katibi Jens Stoltenberg ile birgə mətbuat konferansı keçirib. Ölkəsinin terörizmə qarşı ardıcıl və qətiyyətli şəkildə mübarizə apardığını vurğulayan Çavuşoğlu qeyd edib ki, müttəfiqlərinin bu məsələdə Türkiyə ilə həmrəylik nümayiş etdirməsini istəməkləri onların ən təbii haqqıdır. Türkiyənin təhlükəsizliklə bağlı müəyyən qayğıları var deməksə bəs etmir. Biz bu həmrəyliyi konkret şəkildə hiss etməliyik deyə Çavuşoğlu bildirib. Fransa Prezidenti Macron yaratdığı GİTS, Vərəm və Malariya ilə mübarizə üzrə Qlobal Fonda Azərbaycan tərəfinin dəstək verməsini Prezident İlham Əliyevdən xahiş edib. Prezident İlham Əliyev Fransa Prezidentinin bu təşəbbüsünə öz dəstəyini ifadə edib və Azərbaycan tərəfinin bu xəstəliklərlə mübarizə işinə əhəmiyyətli töhfə verməyə hazır olduğunu deyib. Macron dəstəyə görə minnətdarlığını bildirib və fondun bu günlərdə Lyonda keçiriləcək konfransda Azərbaycanın dəstəyinin vurğulayacağını da qeyd edib. İran Milli Neft Şirkətinə məxsus tankerdə partlayış baş verib. Hadisə bugün səhər saatlarında Qırmızı Dənizdə Ciddə limanı yaxınlığında Sinopa tankerində olub. Partlayış nəticəsində 2 revervur zədələnib. Tankerdəki neft Qırmızı Dənizə sızıb. Tankerin heyəti arasında xəsarət alan olmayıb, onlar vəziyyətə nəzarət edirlər. İranın İSN agentliyinin məlumatına görə neft tankerində meydana gələn partlayış terror aktı ola bilər.